Şirvan şəhər sakini itkin düşüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan Muğan televiziyasına verilən məlumata görə 53 yaşlı İslam Zeynalov iyun ayının 20-sində Bakıda işləmək adı ilə yaşadığı evdən çıxıb və bir daha onunla əlaqə yaratmaq mümkün olmayıb. İslam Zeynalovun əlamətləri belədir. Boyu 1.70-1.75 cm, arıq bədən quruluşlu, seyrək saçlı, gözlərinin rəngi qəhvəyi, qaşlarının rəngi isə qaradır. Evdən çıxan zaman əynində qara rəngli qısa qol köynək və qara rəngli şalvar olub. Şəkildə gördüyünüz şəxsi tanıyanlardan və barəsində məlumatı olanlardan Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə, həmçinin Şirvan şəhər polis şöbəsi 02-21-25-528-02 şəhər və 055-527-57-77 mobil nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur deyə mətbuat xidmətindən bildirilib. Aytəcəli, Rüfət Əzizov, Muğan TV.